Sual verilir ki, vitir namazını niyyət edib, gecə durub qılacağım deyib yatıb qalsaq, sübh namazından sonra qılmaq olar və yaxud vitri qılıb sübhü qılmaq olar, bu barədə bir məsləhət verərsiniz. Bəli, olar. Olar, əgər insan vitrə durmaq niyyəti ilə yatarsa və dura bilmədisə, əgər sübh namazı qılmayıbsa, tək də qıla bilər. Yox, əgər artıq cəmaat başlayıbsa və çatdırmadısa, sübh namazından sonra zöhrə qədər qılsa, gecə qılmış kimi yazılır. Amma sübh namazından sonra zöhr namazına qədər cüt qılmalıdır. Əgər davamlı bir rükət qılandırsa, iki qılır və yaxud da üç qılandırsa, 4 rəkat qılır, 5 rəkat qılandırsa, 6 rükat qılır və belə hansı namazı qılırsa, onu cütləşdirir.